Hər vaxtınız xeyir. Probleminizi hər zaman işıqlandırmağa hazır olan komandamız bugün də sizin üçün qaranlıq qalan məqamlara aydınlıq gətirəcək. Siz də bizə müraciət edin ki, probleminizi işıqlandıraraq onun həllinə kömək edək. Bizə məktub şəklində müraciət etmək istəyənlər üçün ünvanımızı təqdim edirik. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Məktubda probleminizlə yanaşı, ad və soyadınızı, şəxsiyyət vəsiqənizin seriya və nömrəsini və təbii ki, əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonslarını təqdim edək. Rəfiqəsinə inanıb evini itirən paytaxt sakini. Cəllabadın Oğrubulaq kəndinin məktəbi niyə fəaliyyət göstərmir? Təhlükənin bir addımlığında olan lerikli ailə. Cəllabadın Oğrubulaq kənd sakini Babək Həsənov verilişimizə müraciət edərək kəndin uşaqlarının son 3 ildəki təhsildən uzaq qaldığını iddia edir. Şikayətçinin problemini həmkarım Şəbnəm Xeyrula bölüşüb və onu narahat edən sualları Təhsil Nazirliyinə yönəldib. Cəlləbad rayonu Oğrubulaq kənd sakini Babək Həsənov kəndlərinin savadsızlıq təhlükəsi ilə üz-üzə qaldığını bildirir. Həyəcan təbili çalan tamaşaçımız 2018-ci ildə kənddə inşa edilmiş, lakin hələ də fəaliyyət göstərməyən məktəb binasının videosunu çəkərək qaynar nömrəmizə yollayıb. Şikayətçi son 3 il ərzində kənddə yaşayan məktəb yaşlı uşaqların qonşu kəndlərdəki təhsil ocaqlarına getmədiyini, lakin adlarının şagird kimi qeyd olunduğunu bildirir. Təhsil Nazirliyi ilə əlaqə saxlayaraq Oğrubulaq kənd məktəbinin durumunu öyrənmək qərarına gəldik. Oradan bizə bildirdilər ki, təhsil ocağı həqiqətən də tam hazır vəziyyətdədir. Lakin məktəbin təsis olunması məsələsi hələ qalıb. Bunun üçün yaxın müddətdə qərarın veriləcəyi gözlənilir. Təhsil gələcəyi nurlandıran işıqdır. Oğrubulaq kəndinin işıqlı gələcəyə çıxması ümidi ilə. Lerikin Bibiyanı kənd sakini Müqəddəs Nəbiyevin evinə 2017-ci ildə təbii fəlakət nəticəsində ziyan dəyib. Hazırda evdə iki uşaq çox təhlükəli vəziyyətdə yaşayırlar. Nəbiyevlər ailəsi özlərinin və az yaşlı övladlarının təhlükəsizliyini təmin etmək üçün müvəqqəti olaraq çadırda məskunlaşmaq istəyirlər. Lerik rayonu Bibiyani kənd sakini Müqəddəs Nəbiyevə məxsus fərdi ev uçmaq təhlükəsi ilə üz-üzədir. Evin xanımı İlhamə Nəbiyeva yaşanan vəziyyəti əks etdirən videonu qaynar nömrəmizə yollayıb. Kadrlardan da göründüyü kimi, iki az yaşlının yaşadığı ev həqiqətən də qəzalı vəziyyətdədir. Ailə iddia edir ki, bunun səbəbi 2017-ci ildə yağan güclü yağışlar nəticəsində yaranmış seldir. Evin xanımı ən azı müvəqqəti məskunlaşmaq üçün çadıra ehtiyacları olduğunu deyir. Biz bu şəraitdə yaşayırıq. İmkanımız yoxdur. Biz kasıbıq. Dəfələrlə Lerik rayına müraciət etmişəm. Deyim, ev qəzalıdır, yaşamayın. Bəs biz harada yaşayırıq? Yaşamayın bu evdə. Bəs biz harada yaşayırıq? Biz də bir zəlzələ olanda biz uşaq bunun içində biz ölərik. Bir dənə əsker baladır. 4 nəfərik vətəndaşıq bu evdə. Məsələnin nə yerdə olduğunu öyrənmək üçün Lerik rayon icra başçısının müavini Habil Məlikovla əlaqə saxladıq. Habil müəllim sözü gedən ailə ilə tanış olduğunu bildirdi. Belə ki, icra hakimiyyəti həmin evə baxış keçirəndən sonra vəziyyətlə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə məlumat verilib. Nazirlikdən hadisə yerinə gələn nümayəndə orada torpaq sürüşməsi baş verdiyini təsdiqləyib. Bundan sonra Nəbiyevlərin evinə Fövqəladə Hallar Nazirliyi, tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin nümayəndəsi gələrək baxış keçirib. Baxışın nəticəsində ailəyə o evdə qalmağın təhlükəli olduğu bildirilib. Habil müəllim qeyd edir ki, ailəyə dəfələrlə oradan köçmək, yaxınlıqda hər hansı bir evdə kirayədə qalmaq təklif olunub. Həmin kirayə haqqının ödənilməsini də icra hakimiyyəti öz üzərinə götürüb, ailə isə bundan imtina edib. Səbəb kimi isə təsərrüfatlarının, mal heyvanlarının bu həyatda olduğunu göstəriblər. Habil müəllim yaranmış vəziyyətlə bağlı Nazirlər Kabinetinə müraciət ünvanladığını, tezliklə bu müraciətə müsbət cavab veriləcəyinə inandığını da əlavə etdi.
İnsan həyatı istənilən əmlakdan daha dəyərlidir. Bunu Nəbiyevlər ailəsi də yaxşı bilir. Ona görə də icra hakimiyyətinin təklifi ilə razılaşmaları daha münasib olar. Növbəti reportajımızın qəhrəmanı Azadə Abdullayeva dələduzluqla üzləşdiyini iddia edir. Rəfiqəsi tərəfindən aldadılan bu xanım evindən məhrum edilməklə üz-üzə qalıb. Məsələni İlkin Abbas araşdırıb. Sürgəsiyle ev almışam. Mən bu evi heç kimə verən deyiləm. Gəlsə də ki, neyin etsələr də mən yandırsalar, öldürsələr də mən bu evdən çıxan deyiləm. Gördüyünüz bu xanımın etirazına səbəb yaşadığı evdən gözləmədiyi halda çıxarılmasıdır. Belə demək olarsa, yaşadığı ev rəfiqəsi tərəfindən müxtəlif yollarla əlindən alınıb. Hər halda müsahibim Azad Abdullayeva belə deyir. O, marketlərin birində çalışan Xalidə Şirəlizadə ilə elə onun iş yerində tanış olduğunu deyir. Yeni rəfiqəsinin yalan vədlərinə aldanan Azadə xanım evini özü də bilmədən Xalidə xanımın adına keçirdiyini iddia edir. Nəticədə bu gün Azadə xanım hazırda yaşadığı evdən çıxmaq təhlükəsi ilə üz-üzə qalıb. Mən o 6 nəfərin gedib hansı küçədə yaşayacağım? Harada yaşayacağım? Gəlib məni evim olmaya, məni gəlib buradan veşimi yığıb blokun qabağına tökəcəklər. Ne edəcəklər? Mən onu bilmək istəyirəm. Mən elə olur ki, mən evdə 20 qəpik tapmıram çörək alam. 5 qəpik evin küncünü orasını burasını axtarıb 20 qəpik tapıb çörək alırıq. Yəni bilsəydim onu eləməzdim. Yəni mənə heç də xoş deyil. Heç də xoş deyil. Mən bu qədər əziyyət çəkdiyimi heç həyatda bəlkə də heç bir qadın mən çəkdiyim əziyyət çəkmir. Məsələnin ən maraqlı şübhə doğuran tərəflərindən biri də odur ki, bütün bu baş verən proseslərdən ev sahibi, ailə başçısı Lətif Abdullayevin xəbəri belə olmayıb. Sahibi olduğu evinin əldən çıxmasından son anda məlumat alan Lətif dayı uzun müddət böyük bir şok yaşadığını deyir. Həyat yoldaşının ondan xəbərsiz belə bir addım atmasına gəlincə, Lətif dayı buna səbəb olaraq xanımının sadəlövlüyünə əsas gətirdi. Valla mənə heç xəbərim olmuyor, çünki mən burada olmamışam. Sonunda mənim kiçik oğlum mənə məlumat verir ki, bax, belə bir şey olubdu. Mən dedim ki, bəs mənim xəbərim olmadan nə tər bu hesablar da, nətər harasa ki, məsələn, girov qoyula bilər və yaxud da ki, yəni mənim razılığım olmalıdır, razılığım olmasın mümkün deyil. O qadın əvvəllər özünü adını Mehriban kimi qələmə verib, sonra aydın oldu ki, onun adı Mehriban yox, Xalidə Şirəlizadə. Bu yardımı yenə ehtiyacımız var ki, belə işləri hüquqşünaslar daha bizi yaxşı bilir, bizi daha doğru yola yönəldə bilər. Biz Azadə xanıma məsələ ilə bağlı məhkəməyə müraciət etməyi təklif etdikdə öyrəndik ki, sən demə artıq proses yekunlaşıb və qarşı tərəfin xeyrinə qərar da verilib. Məsələdə birbaşa olaraq ittiham olunan Xalidə Şirəlizadənin fikirlərini öyrənmək istəsək də, o qəti olaraq müsahibə verməkdən imtina etdi. Hazırda bu vəziyyətlə qarşılaşmış Azadə Abdullayevanı son olaraq nə kimi aqibət gözləyir? Bu sualı Vəkillər Kollegiyasının üzvü vəkil Şəfiqə Meybullayeva cavablandırdı. Vətəndaş Azadə Abdullayevanın Real TV-də yayımlanan problem verilişinə şikayəti barədə qeyd eləmək istəyərdim ki, xanıma məxsus ev birgə nikah dövründə alınmışdı. Sözə gedən mübahisəli mənzil xanımın təqsirləndirdiyi şəxsin mülkiyyətinə verilərkən ərin razılığı alınmamışdı. Bu səbəbdən məsləhət görürəm ki, ilk növbədə mübahisəli evin təqsirləndirilən şəxsin mülkiyyətinə verilməsini əsas olmuş sənəd məhkəmədə müvafiq qaydada mübahisələndirilsin. Həmçinin müvafiq hüquq-mühafizə orqanına etibarından sui-istifadə edilərək aldadılması barədə xanım tərəfindən şikayət ərizəsi ilə müraciət olunsun. Müvafiq qaydada cinayət işi başlanılsın. Hüquqşünas bu kimi dələduzluq hallarından vətəndaşların özünü necə qorumalı sualına da aydınlıq gətirdi. Vətəndaşlarımıza isə tövsiyəmiz budur ki, heç bir halda mərhəmətlərinin və nəfislərinin qurbanına çevrilməsinlər. Bu cür sax da qanunsuz situasiyaların yaşanmasına zəmin yaratmasınlar. Yalanlarla yoğrulmuş vədlərə aldanmağın sonu heç də ürək açan olmur. Bəzilərinə isə bu həqiqəti öyrənmək üçün belə hadisələrlə qarşılaşmaq lazım gəlir. Odur ki, dəyərli vətəndaşlar, hər hansı bir sənədə imza atmazdan öncə mütləq onunla yaxından tanış olun. Necə deyərlər, yüz ölçüb bir biçin ki, siz və adınız aldananlar sırasında hallanmasın. Vətəndaşlarımız tərəfindən verilişimizə müxtəlif səpkili şikayətlər daxil olur. Komandamız isə bu şikayətlərlə yaxından tanış olaraq problemlərin həll olunmasında köməklik göstərmək üçün onları aidiyyəti qurumlara yönləndirirlər. Amma bəzən elə də olur ki, vətəndaşın səsləndirdiyi iddia əsassızdır. Elə növbəti süjetimiz də məhz belələri sırasındadır.
Ağsu rayon Maşadqanlı kənd sakini Elməddin Nəzərli problemə müraciət edənlər arasındadır. O, evinin 2019-cu ilin fevral ayında baş vermiş zəlzələ nəticəsində ziyan çəkdiyini iddia edir. 2019-cu ildə baş vermiş yeraltı təkanlar nəticəsində evimiz tamamilə yararsız hala düşmüşdü və gördüyünüz kimi evimizə tam demək olar ki, yararsız haldadır. Budur. Evlərdə yaranmış, evin hər bir tərəfində yaranmış çatları çəkib sizə göstərirəm. 2 ildir ki, bax bu vəziyyətdə yaşayırıq. Evlər tamamilə demək olar ki, yararsız vəziyyətdədir. Mən indi sizə o biri otağı göstərirəm. Bu da yatdığım mənim yataq otağımdır. Bax bu vəziyyətdədir. Bu da bax evin pəncərəsi tamamilə yoxdur. Nə pəncərəsi, şüşəsi var. Pəncərə demək olar ki, yox vəziyyətdədir. Demək olar ki, pəncərə yox vəziyyətdədir. Gördüyünüz bu çatılardan evdə zəhər verici həşəratlar gəzir. Baxın, 2019-cu ildən bugünkü günə qədər heç bir evə baxış keçirilməmişdi, heç bir rəy verilməmişdi. Elməddin Nəzərlinin məsələsinin nə yerdə olduğunu öyrənmək üçün Aratlı Curuqlu icra nümayəndəliyi ilə əlaqə saxladıq. Qurumdan bildirdilər ki, sakinin evindəki çatların səbəbi heç də 2 il öncə baş vermiş zəlzələ deyil. Çünki zəlzələdən sonra ərazidəki bir çox tikililər kimi həmin evdə də komissiya olub, baxış keçirilib. O vaxt heç bir qəzalı vəziyyət qeydə alınmayıb. Sonradan yaranmış çatların səbəbi isə müxtəlif ola bilər. Eyni zamanda Aratlı Curuqlu bələdiyyəsi ilə də əlaqə saxladıq. Bələdiyyə sədri də evdə hazırda çatların olduğunu, lakin bunun nə vaxt yarandığını bilmədiyini qeyd etdi. Yeri gəlmişkən xatırladım ki, siz də qarşılaşdığınız problemi çəkərək video formatında bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Amma nəzərə alın ki, video görüntünü çəkərək telefonunuzu mütləq üfüqi, yəni horizontal vəziyyətdə tutmalısınız. Şikayətləriniz üçün daim açıq olan qaynar xəttimizi bir daha xatırladım. 055-510-0202. Problem verilişi bu həftəlik işini yekunlaşdırır. Uğurlu və problemsiz həftə sonu arzusu ilə sağ olun, salamat qalın.